Mənim ismim Məşhur Yusufova. Mən Şidata Hukuk Mərkəzinə mənimcə fevral ayında gəvədim. Başta foundation okudum bir ay. İkin martın ortalarında Node.js kursuna yazıldım. Hazır, uşu 5-ci ayında mən. Desturlaşə gəlişimə səbəb ağam, özümün radnoy ağam SQL-da işlidi, orgengen. Uşu data hub-da işlidi, ofis alıb. Çörünümə ıslahat bərgən, o kütgör. Dəb, şu gəlib, bana doğru gələm, yox mu, biləcək mi? Biləcək oldum. Foundation okudum, karasam yaktı. Kiyen front-end, back-end. Kiyen back-end-dən başlayım əndəlimdən. En kiyen yonalaşımdan, Node.js-dən başladım. Başta mən vəbşə özü kod yazışdan hakerçilikdə bölərədim. Hakerlə etsə gərək həmə işində. Kiyen şu azgına kızıqıb, özüm örgən başlamandan kiyen düşündüm. Şu IT sahasını bilgən adam. Dünyanın şəb qurulğanı, şəb naula yaratılğanı çukur örgəni baladı. Həm bu dedim qızıqlı həm üçün. Dərsini başda 2 ayında front end öyrəndik. Bazvi znanya aldıq. Ki uşu qalan 2 uşu 3-cü ayı hazır. Back end öyrənətirmiz. Node.js-də işləş. Yəni informasiyaları front enddən yuvarılgan informasiyaları back enddə qəbul edib alıb, ulanı yenə qaytarıb bəriş. Şunu nərsələndi işte. Front-endim dumam mükəmməl bulmağan üçün oddiyraq saytlarını yaratıb biləmə. Ləkin əgər front-end çədzinlik, back-end çədzinlik olsa, onda qeyraq nələnəm web saytlarını yaratıb biləmiz. Hazırda dumam mükəmməl bulmağan, ləkin görünüşəm və işləş funksiyalərəm yaxşı saytlarını, web saytlarını yaratıb biləmə. Məsələnən, online magazinlarını, web saytları, məsələn, şulanı backendini polnisi işləb biləmən, frontendçi bilən bir gəlikdə. Özü webşətə, özü web sahifanı bitiriş minimum bir ay bulsa gərək, bir ay dətib biləmən. Ləkin xatalarını doğrulab, bu klientini, xoxşlarını inabatı alıb, bir yerlərinə özgəriş giritib, kiyen axırda əgər özünə, şu klientin özünə qadan ətib təyirləb bəriş bulsa, 2 ayda çay etsə gərək. Maksadlarım köp. Bunların şu arasında en birincisi haz okudurgenim üçün, okudurgenimden gəlib çıxıb açsam, dəsturçu buluş, yəni mükəmməl dəsturçu buluş.